yeliyle necə girersen, bütün eli elə keçirersen. Üzümüze gelen it ilini zövq alıp, eğlenerek geçirmek istəyirsinizsə, 31 dekabrı Dilavar Şadlıq Sarayında təntənəli şəkildə qarşılayın. Estradamızın ən sevilən ulduzları və DJ ilə saat 21:00-dan səhərə qədər mühtəşəm əyləncə olacaq. Eləcə də yeni il lotereyası, müxtəlif oyunlar, Şaxta Baba və Qadız. Yerlər məhduddur. Biletləri Gilavardan əldə edə bilərsiniz. Gilavar, yeri var.